Məşhur aparıcı Xoşqədəm Hidayət qızı şəxsi həyatı ilə bağlı açıqlamaları ilə diqqət çəkib. TV24 Telegraf.com-a istinadla xəbər verir ki, Xoşqədəm Hidayət qızı sosial şəbəkə izləyicilərinin suallarını cavablandırıb. Əkizləriniz Türkiyədə yaşayırlar. Onlardan ayrı qalmaq çətindir. Təbii ki, çox çətindir. Türkiyədə məktəbə gedirlər. Niyə uşaqlarınız Azərbaycan məktəbinə getmirlər? Bu, artıq bizə aid olan məsələdir. Sizi daha çox nə xoşbəxt edir? Ailəm və işim, sizə pislik edənlər çoxdur. Soyuqqanlığınızı necə qoruyursunuz? Dürüst, vicdanlı və özgüvənli insanlar ağıl və təmkinləri ilə qalib olur. Sizin paxıllığınızı çəkməkdə səbəb nədir? Əgər sizi qısqanırlarsa, sevinin. Çünki uğurlu insanlar qısqanılır. Güclü olmağınızın səbəbi nədir? Özümə, sözümə və dürüstlüyümə güvənim. Gözəlliyinizin sirri nədir? Pisliklərdən uzaq olmağım. Ailəm, işim və idman sayəsində yaşa meydan oxuyuram. Uğurunuzun sirri nədir? Özün olmaq, vicdanını itirməmək, başqasının kopyası olmamaq, kimsəni qısqanmadan çalışmaq.